Bugünkü verilişimizdə İslamda qadın mövzusunu qonağımız Azərbaycan İlahiyyat İnstitutunun Dinşünaslıq Kafedrasının müdiri, fəlsəfə üzrə fəlsəfə doktoru, dosent Anar Qafarov ilə birgə müzakirə edəcəyik. Peyğəmbərimiz sallallahu buyurub, cəmiyyətdə qadınların bilik və əxlaqı onların ən böyük sərvətidir. Buna zərər verən cəmiyyət əzab görər. Anar müəllim, qadının sosial həyatda mövqeyinə İslamın münasibəti necədir? Əslində bizim az əvvəl toxunduğumuz məsələlər, yəni sosial həyat deyəndə buna bir anlam verək hər şeydən əvvəl. Sosial həyat nədir? Sosial həyat qadından gedirsə söhbət, onun ailə içərisindəki həyatı da sosial həyatdır. Yəni çünki ailə kiçik bir cəmiyyətdir, bir nüvədir və cəmiyyətin ən önəmli nüvəsidir. Yəni fikir verirsinizsə, bu günləri bu nüvə dağıdılmağa çalışılır bəzi xarici təlqinlərlə, xarici konsepsiyalarla, xaricdən gələn anlayışlarla. Bu verilişin ən aktual tərəfi də odur ki, əhəmiyyəti odur ki, istər verilişin, istərsə də bu verilişdə müzakirə olunan məsələlər bu günləri informasiya cəmiyyətində yaşayırıq. Biz bilirik ki, elmi texnoloji vasitələrlə informasiyanın ötürülməsi prosesi daha da sürətlənib və cəmiyyətlərin özünə yadlaşması, fərdlərin, cəmiyyət üzvlərinin özünə yadlaşması hadisəsi daha da sürətlənib. Və bu böhran içərisində, bunu mən pesimist bir ruhla demirəm, əslində bu məsələyə optimist baxdığımız zaman bizim bu böhrandan, mənəvi böhrandan, insanın özünə yadlaşması böhranından, onun dünya görüşünün kiçildilməsi və fragmentallaşdırılması böhranından, hadisələrə sadəcə tək pəncərədən baxması böhranından, ailə qurumunun dağılması böhranından, bütün bunlar, bu böhranlardan çıxış üçün bir qapımız var. Bu qapı yenə bizi biz edən köklərimizə sarılmaq və bu köklərimizi bir süzgəc kimi qəbul edib, yeni gələn dəyərləri bu süzgəcdən keçirərək qəbul etməkdir və bu böhrandan çıxış yollarını axtarmaqdır. İndi qadın cəmiyyətdə dedik, qadın cəmiyyətdə rolu. Qadının ailədəki rolu və bir cəmiyyətdəki rolu deməkdir, yəni əslində ictimai roldur. İctimai roluna görə ki, ictimaiyyət nədir? İnsan qədimi dövrdə, klassik mətnlərdə nə dedi? İnsan mədəni bir varlıqdır. Fərabinin Ərəv Əhli Mədinətil Fazilad əsərində və ya Aristotelin əsərlərində homo politikos, yəni sosial və siyasi bir varlıqdır insan deyə tərif olunur. Siyasi varlıq bugünkü anlamda siyasətlərin məşğul olduğu siyasət nəzərdə tutmuram. İnsanın özünü idarə etməsi və cəmiyyətlə münasibətləri, digər insanlara münasibəti siyasi bir məsələ olaraq görülürdü. Özünü idarə edə bilməyən cəmiyyətdə də özünü idarə edə bilməyəcək, münasibətlərini də idarə edə bilməyəcək başqa insanlarla. Eyni zamanda qadın da, təbii ki, kişi də, qadın da ictimai bir varlıqdır. İctimai varlıq olmaq bəzi öhdəlikləri doğurur həmin ictimai varlıq olan üzərində. Məsələn, mədəni varlıq olmaq nə deməkdir İslama görə? Mədəni varlıq olmaq mədəniyyətin, ya da cəmiyyətin sənə tanımış olduğu, vermiş olduğu fürsət və imkanları başqaları ilə bölüşə bilən insan deməkdir. Bir kere bunu aydınlaşdırmamız lazım. Qadın da mədəni bir varlıqdır, kişi də mədəni bir varlıqdır. Hər ikisinin cəmiyyətdə paylaşa biləcəyi öhdəlikləri var. Yəni, zaten paylaşa biləcəkləri məqamları var. Bu məqamlar nədir? Bilgisi paylaşılmalıdır, təcrübəsi paylaşılmalıdır, sahib olduğu mülküdür, paylaşılmalıdır, yediyindən yedirməli, içirdiyindən içirməli və s. Bunlar bizim etik dəyərlərimizi formalaşdırır. Və bu etik dəyərlər insan üzərində bir öhdəlik formalaşdırır, vəzifə şuuru formalaşdırır. Bu vəzifə sadəcə kişilər üçün deyil, qadınlar üçün də keçərlidir əlbəttə ki. Qadınlar ana kimi dəyərlidir, yəni kiçik bir cəmiyyət olan və ən önəmli cəmiyyət olan ailə içərisində dəyərli qəbul edilir. Az əvvəl qeyd etmiş olduğum hədislərdə Peyğəmbərimiz sallallahu aleyhi və səlləm buyurur ki, sizin ən xeyriniz qadınına, yəni həyat yoldaşına yaxşı davranmanızdır. 3 qız övladı böyüdən cənnətdə müjdələnir. Cənnət anaların ayaqları altındadır və s. Və ya ən xoşbəxt insan odur ki, onun əməli salih zövcəsi olsun, evi olsun, qonşusu olsun və miniyi olsun. Yəni bu digər amillər arasında qadının da xüsusilə vurğulaması olduqca böyük, yəni qadına vermiş olduğu dəyəri göstərir. İkinci bir məqam qadının daha geniş spektrli, yəni rollarından gedir söhbət. Burada da yenə qadının hüquq azadlıqlarının, yəni haqq və hüquqlarının, azadlıqlarının olması məsələsidir ki, İslam inancına görə təbii ki biz kultural və mədəni yanaşmaları hansısa bir cəmiyyətin, məsələn deyək ki, ərəb cəmiyyətində qadının mövqeyi ilə bir türk cəmiyyətində qadının mövqeyi arasında fərqlilik ola bilər. Din eyni ayətdir, vəhiy gəlir, orada
ayənin anlaşılması. Çünki az əvvəl dedim, insan faktoru olduqca önəmlidir, yanaşmalar olduqca önəmlidir. Orada bir ərəbin ayətə yanaşması və onu öz kültürü ilə yoğrulması nəticəsində ortaya çıxan fikir kültürü və hüquqi müstəvi fərqli ola bilir. Türk kültüründə fərqli ola bilər, bir fars kültüründə fərqli ola bilər. Yəni bunlar təbiidir. Çünki vəhiy insana, cəmiyyətə gəlir, insan üçün gəlir, cəmiyyətlər üçün gəlir. Cəmiyyət də onunla yoğrulmalıdır. Onu mənimsəməsi üçün vəhiy tamamilə cəmiyyətin vaqif olmadığı məsələləri buyurmur. İnsana xatırlatır bəzi unutduqlarını. Ona görə Quran-ı Kərim adlarından birisi də zikirdir, deyilmi? Yəni unutmuşsuz xatırladır sizə. Biz bilirik ki, bu mənada bir mötərizə açaraq qeyd edirəm ki, məsələn, İslam gəlməzdən əvvəl də bəzi dəyərlər vardı ki, ərəb cəmiyyətində onlar yaşanırdı. Amma o dəyərlərin içi boşaldılmışdı. Daha da hansısa bir məna ilə məhdudlaşdırılmışdı. Məsələn, igidlik, cəsarət, qonaqpərvərlik və s. İslam gəldi bunu daha da genişləndirdi. Onların həqiqi məzmununa qaytardı onları. Anlatabildimmi? Və bu minvalla əslində qadının cəmiyyət içərisindəki yeri olsun, onun kiçik cəmiyyət olan ailədə və onun böyük cəmiyyət olan daha böyük ictimai cəmiyyətdəki yeri ilə bağlı çox mühüm məqamları gətirir. Bir kərə qadınlar bilirsiniz ki, daha əvvəlcə yəni qız uşağı olanlar, övladları hamısını deməsək də, yəni əksəriyyətən diri-diri torpağa bastırılırdı. Çünki niyə? Qadın istehlak edən bir varlıq olaraq düşünülürdü. Yəni maddi, iqtisadi olaraq istehlak edən bir varlıq olaraq düşünülürdü. Bunun ailədə olması bu ailəyə bir qazanc gətirməyəcək və s. Bu ərəb zehniyyətini. Amma daha sonra İslam bunu bu şəkildə etmədi. İslam qadına hüquq azadlıqlar verdi, onu mülkə sahibi etdi. Mülk sahibi olmasını, hətta zənginliyi müsəlmanın ən önəmli ki, həyatda qalması üçün məqamlardan biri olaraq təqdim etdi. İnsan zəngin olduğu zaman, bir müsəlman zəngin olduğu zaman onun xeyirxahlıq etməsi də asanlaşır. Anlatabildim mi? Bu mənada qadınlara da bu hüquq tanındı. Və ona görə də, məsələn, az əvvəl qeyd etmiş olduğum, istər Misirdə olsun, Qahirədə, istər Osmanlıdakı o qeydiyyat məhkəmə sicil dəftərlərində vəqflərə bağışlanılan bir çox malın, yəni hardasa %25-i, %30-u, %40-ı qadınlar tərəfindən olması qadınlara İslamın cəmiyyət içərisində sosial rol olaraq biçdiyi müsbət məqamlardan, müsbət rollardan və öhdəliklərdən irəli gəlir. Yəni qadına o öhdəliyi verir, qadına o vəzifəni verir ki, sən öz malından, mülkündən vəqf edə bilərsən, hətta icazə almadan. Məsələn, bu mənada miras haqqı ki var, məsələn, bu çox vaxt üzərində dayanır. Nə üçün deyirlər ki, məsələn, əgər İslam qadına hüquq verirsə, hüququnu tanıyırsa, nə üçün mirasda kişiyə verilən mirasın yarısı qədər qadına verilir? İndi gəlin baxaq qadının mövqeyinə orada. Burada bir kərə hər şeydən əvvəl qadına verilən miras kişi tərəfindən toxunulmazdır. Yəni, qadın onu ürəyinin istədiyi kimi yaxşı işlərə, təbii ki, xeyriyə işlərinə istifadə edə bilər. Xeyri iş üçün, ailədəsində ola bilər, övladı üçün xərcləyə bilər və ya nə bilim, başqa bir xeyriyə üçün xərcləyə bilər. Qadın, deməli, qadının öz mülkü üzərində səlahiyyəti var, onu xərcləmə üzərində səlahiyyəti var. Deyək ki, qadın bir ailədə qız uşağıdır, ata bölür, yarısını 50%, 70%, 80% verir deyək ki, kişiyə, deyək ki, çox azını verir qadına, yəni qız uşağına. Çünki bilir ki, o qız uşağı getdi başqa bir ailəyə, ailə həyatı qurdu. Bu mirasla ailə həyatı qurdu. Ailə həyatı qurduğu kişi qadına, həmin o kişiyə, xanıma qız olaraq verilən mirasın üzərinə qonmur. Tabir caizsə. Yəni, onu xərcləmə səlahiyyəti yoxdur. O, qadının mülkiyyətidir. Toxunulmur ona. O, özündən aparır ora. Artı, ailənin bütün keçimi, onun maddi vəsaitlərinin qarşılanması kimin üzərindədir? Kişinin üzərindədir. Baxın, indi bu çox önəmli bir məqamdır. Kişinin üzərindədir. Kişi xərcləyir davamlı olaraq. Davamlı olaraq xərclədiyi üçün onun maddi olaraq daha çox ehtiyacı var, vəsait ehtiyacı var əslində. Çünki onun üzərinə düşən məsuliyyətlər daha çoxdur. Baxın, ayrılıq olur. Alimenti kim verir? Kişi verir. Anlatabildim? Alimenti kişi verir. Çox nadir hallarda qadın əgər əxlaqi keyfiyyəti uyğun deyilsə və psixolojik problemlər və s. də, yəni uşaq onun yanında qalmırsa, qadın vermə, bu hüququ qadına da tanır. Sən də vermir. Bu öhdəlik qadın üzərinə də qoyur. Sən də aliment verməlisən. Yəni, müasir hüquqda belədir ən azından. Anlatabildim, heç bunu danışan yoxdur. Yəni, müasir hüquqda belə bir qayda var ki, qadın da aliment verir kişiyə bəzən. Ona görə ki, amma bunu, baxın,
hüquqdan əvvəl nə müəyyənləşdirir? Ənənə müəyyənləşdirir. Yəni ənənə bizim ənənəmizdə heç bir kişi qadından aliment almaq istəmir. Anlata bildim? Bu bir ənənədir. Bu ənənə də vaxtilə hansısa bir ilahi müdaxilə nəticəsində bəlkə də formalaşıb. Yəni sözlü müdaxilə, müqəddəs kitab və s. Amma bu var, faktik olaraq belə bir anlayış var. Amma genəldə nədir? Amma ayrılıq olduğu zaman ki, demək ki, kişinin vəsait olaraq daha çox maddi vəsaitə ehtiyacı olduğu üçün ona görə o bölgüdə o şərt gözlənilib. Amma qadın ata evindən gətirmiş olduğu mülkiyyət, qazandığı mülkiyyəti elə olduğu kimi öz səlahiyyətində qalır, onun xərclənməsi, onun hansı xeyriyyə məsələsində hara xərcləyəcəyini özü qərar verir. Bunu İslam hüququ bu haqqı tanıyır qadına. Evlənən kişi, yəni kimi ki ailə həyatı olaraq alır, yəni öz həyat yoldaşı olaraq alıb, həmin qadının mülkiyyəti üzərində, ata evindən gətirdiyi mülkiyyət üzərində heç bir haqqı yoxdur. Bu önəmli bir məqamdır. Bu özü kifayət qədər göstərir ki, qadın, məsələn, və ya söz azadlığı. Peyğəmbərimiz dövründə elə məsələdə olub ki, orada qadınların da beyət etməsi zəruri olub, yəni. Yəni, bu bugünkü anlamda səs vermə hüququ deməkdir də, yəni. Təsadüfi deyək ki, Azərbaycan Xalq Cümhuriyyəti qurulduğu zaman səs vermə hüququna sahib olub bizim qadınlarımız. Şərqdə səs vermə hüququna ilk elə bizim Azərbaycanda olan qadınlarımız sahib olub. Anlatabildim, demokratik bir respublika olaraq. Amma hansı ki 50-ci illərdən sonra, o gün dünyada 50-ci illərdən sonra, nə bilim, 45-ci, 48-ci illərdən sonra insan hüquqlarla tanış olan, onu bir aktual məsələ kimi ortaya atan qərb dünyası və o dünyada yetişən bəzi insanlar bugün bizə qadın hüquqları, qadının səs vermə hüququ kimi məsələləri, yəni bu məsələləri tərk etməyə çalışır, sanki bizdə yoxdur. Bu şeylər var zaten bizim ənənəmizdə. Və bu İslami ənənədən, eyni zamanda bizim öz daxili kültürümüzdən və mədəniyyətimizdən transformasiya olunan dəyərlərdir. Sadəcə nə etməmiz lazım? Bilirsiniz, ustadım, sadəcə bu dəyərlərə təkrardan bir geri çevrilib baxmamız və onları yenidən müasir dövrün tələbləri istiqamətində süzgəcdən keçirib, müasir dəyərlərə də onların süzgəcindən keçirdiyimiz zaman mənə elə gəlir ki, bizim qurtuluşumuz, xilasımız, bizim intellektual, ictimai inkişafımız, o cümlədən insan hüquqları bazında, baxın, burada da özəlliklə altını çizirəm, insan hüquqları. Çünki mənə görə şəxsən vilayətçi kimi hüququn qadını kişisi olmaz, hüququn cinsiyyəti olmaz. Hüquq insan hüquqlarıdır. Yəni bir məsələni müzakirə edəcəksə, insan hüquqları kontekstində müzakirə edilməlidir. Hə, müəyyən məsələlər var ki, öhdəliklərə görə bəzi hüquqi məsələlər doğur. Hə, orada artıq biz qadının hüquqları nədir burada, kişinin hüquqları nədir? Məsələn, deyək ki, ailə daxilində danışdığımız zaman yenə də ailə məsələlərini insan hüquqları çərçivəsində çözməmiz lazımdır, həll etməmiz lazım. Bu baxışdan baxmamız lazım. Çünki biz məsələn heyvan hüquqları deyirik, o heyvanları cinsiyyətə ayırırıq. Məsələn, erkək pişik haqları, dişi pişik haqları, erkək it haqları, dişi it haqları. Bölmürük ki, heyvan haqları, hüquqları deyirik biz buna. Təbiətə qarşı hüquqlarımız var. Yəni, təbiətə qarşı davranışlarımızda bəzi hüquqi normlar var. Ekologiyaya qarşı davranışlarımızda bəzi etik və hüquqi normlar var, deyilmi? Yəni, bugün məsələn, bizim ölkəmizin ən çox əhəmiyyət verdiyi məqamlardan birisidir, haqlı olaraq. Dolayısıyla, sözümü ona gətirirəm ki, bizim qurtuluşumuz bu mənada, qadına baxışımızın sağlamlaşması, kişiyə baxışımızın sağlam olması, hüquqi müstəvidə bunların dəyərləndirilməsi və s. ancaq və ancaq keçmiş ənənəmizlə gələcək olan müasir ənənələrin ortaq məxrəcində, onların dialektik nöqtəsində ancaq mümkün ola bilər. Bu dialektik nöqtəni yaxşı dəyərləndirməmiz lazım. Bu məxrəc, ortaq məxrəcdən çıxdığımız zaman bir şeylər əldə edə bilər. Yoxsa tamamilə keçmişi bir kənara qoyub, o dəyərlərimizi bir kənara qoyub, müasir dövrün tələbləri istiqamətində ancaq bunları alaq, bu müasirlikdir adı altında alıb onları tətbiq etməyimiz düzgün olmaz. Yəni, o bizim cəmiyyətimizi heç də xilas qurtuluşa götürməz. Tam tərsinə, daha betər bir vəziyyətə götürə bilər və bu zaman artıq yenidən o köhnə dediyimiz tarixin o köhnə səhifələrində qalmış o dəyərlərə təkrar qayıtmağa məcbur edir bizi. Ona görə də vaxt yaxınkən, yəni nə qədər ki çox vaxt keçməyib, bizim indidən bir vətəndaş olaraq, bir alim olaraq, bir ziyalı olaraq, bir məmur olaraq, eyni zamanda bir müəllim olaraq bu dəyərləri davamlı şəkildə öz vətəndaşlarımıza, balalarımıza, övladlarımıza aşılamağımız lazımdır. Yəni, ən azından məlumatları olsun, yəni bu istiqamətdə.
Anar müəllim, çox sağ olun. Suallara çox geniş, ətraflı cavab verdiniz. Bir daha verilişimizə gəldiyiniz üçün İslam Döyüş Kollektivi adından sözlərin təşəkkürümüzü bildiririk. Mən də təşəkkür edirəm. İşlərinizə uğurlar arzulayıram. Çox sağ olun. Sağ olun. Növbəti həftənin cümə günü görüşmək ümidi ilə Allaha əmanət olun.